Bu gördüyünüz kadrlar Rusiya-Azərbaycan sərhədində çəkilib. Vətəndaşlarımız Rusiya sərhədindən keçməyi bacarsa da, Azərbaycan sərhədindən keçə bilməyiblər. Hazırda onlar sərhədin neytral zonasında saxlanılır. Vətəndaşlarımız deyir ki, artıq 20 gündür ki, onlar neytral zonada baxımsız soyuq yerdə günlərdir ac su saxlanılırlar. Onlar iddia edir ki, 800-ə yaxın soydaşımız ölkəyə keçə bilmir. Səbəbi isə soruşduqda sizi Azərbaycan istəmir deyilib. Vətəndaşlarımız kanalımız vasitəsilə aidiyyət qurumlara müraciət edərək kömək istəyir. Daha ətraflı video sujetdə. Bura Dərbənddə lagerdir bura. Cəmaət, bu Azərbaycanlılar bu gündə qalır burada. Vəziyyət çox pisdir. Belə ki, baxan yoxdur bizə burada. Cəmaət çox pis vəziyyətdə yaşayır burada. Qalır burada, bıraxmırlar. Sərhəddə açmırlar ki, cəmaət çıxsın, yesin evinə işin. Yəni vəziyyət bu cürlədir burada. Çox pis vəziyyət. Yemək yox, içmək yox, çay yox. Cəmaət çox pis vəziyyətdə yaşayır burada. Nə də bıraxmırlar ki, cəmaət çıxsın, yesin evinə işin. Vəziyyət burada bu gündədir. Millət burada bax, qırılır soğuqdan. Bunları da bugün gətirib krafatları. Bu günləri biraz danışdıq elədik. Ondan sonra biraz gətirdilər, krafat zad qoydular bura. Və millət bu gündədir. İçəridə bir dənə istilik sistemi yoxdur. Bir dənə içəridə istilik sistemi yoxdur. Soğuqdan gizib yorğan döşəyin altında. Nam nazik. Döşək nam nazikdir. Pərdə, heç nə. Qardaş, bir həftədir gəlmişik bura Tamboyniya, bizi Azərbaycan qəbul eləmir. Bunlar da biz, buradan deyir ki, bizə, sizi Azərbaycan qəbul eləmir. Qardaşım, biz pis şəraitdə yaşayırıq, biz kimi yerdir, yaşaya bilmirik. Bizi Azərbaycan niyə qəbul eləmir, özü vətənimizdə niyə keçə bilmirik? Yəni, cənab prezidentdən xahiş edirik, bunun üçün bir tədbir, bir əlac eləsin ki, biz çıxaq edək evimizə, eşiyimizə. Qalmışıq burada soyuq yerdə, buz kimi yerdə, xəstəlik tapırıq burada. Allah haqqın bura yaşamalı yerdir. Pis vəziyyətdə yaşayırıq burada. Hələn biz şükür bizim bu günümüzdə, bizdən pis gündə yaşayanlar var. Buna bir tədbir eləmək lazımdır. Gördüyünüz kimi, hörmətli aidiyyət qurumlar, hal-hazırda bizi Azərbaycan vətəndaşlarının yerləşdirilər. Demək, Dərbənddə Macarist deyilən köhnə sanatoriyanın ərazisində. 15-20 gündə 700-800 nəfərə qədər adam açsız yığılıb bura. Danışanda da yuxarı məlumat verirlər, yuxarıdan məlumat gəlir ki, gör biz burada yeyib içirik. Yəni yeməyimiz, içməyimiz, hər bir şeyimiz var. Burada bizim heç nəyimiz yoxdur. Qalmağa, yatmağa yerimiz. Cəmaat hamısı çöldə, nə bilim, orada burada otururdu, yanır soyuqda görürsünüz. Yemək içməyə 90% yeməkxanaya getmir, yemək içmək yoxdur, antisanitar vəziyyətdir, şərait yoxdur. Öz cibindən xərcləyir. Rusiyadan biraz iş tapıb, işləyib, pul qazanıb gəliblər. Onu da burada xərcləyib, Azərbaycana keçirdilər. Bizə söz verirlər, bugün sabah cəmaat, körpə, uşaq, qadın hamısı işi qalıblar. Onlara küçük bir hamur, küçük bir hamur. Onlara küçük bir hamur.